Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in ve huve hayru nasirin ve mu'in. Allah'ın salamı olsun Peyğəmbər və onun pak əhli beytinə. Əziz dostlar, bugünkü söhbətimiz Azərbaycanda fəaliyyət göstərən, Vəhabilərin dırnaqarası elm tələbəsi olan Vahabi Arif adlı şəxs haqqındadır. Bu Vəhabi Arif Əhl-i Beyt əleyhissalamın haqqında utanmaz və həyasızcasına öhdam və yalan danışaraq deyir, bir gün Peyğəmbərin səhabələri İmam Əli əleyhissalamın evinə qonaq gəlib və İmam Əli əleyhissalamla birlikdə oturub məst olana qədər şərab içdilər və deyir, məğrib namazının vaxtı gəlib çatdıqda İmam Əli əleyhissalamı imam cəmaət təyin etdilər. Nəuzu billah, güya İmam Əli əleyhissalam içkili halda, məst halında namaz qılmağa başladı. Hətta Kafirun surəsini səhv oxudu və deyir ki, bu hadisədən sonra güya mütəal Allah içkili halda namaza yaxınlaşmayın ayəsini göndərdi. Görün bu Əhl-i Beyt düşməni olan Vəhabi zirzibilləri nə qədər murdar və kəzzabdırlar ki, Peyğəmbər Əhl-i Beytinə qarşı açıq-aşkar yalan və böhtan danışmaqdan çəkinmirlər. Buyurun, izləyin bu Vəhabi zındığının İmam Əli əleyhissalamın haqqında danışdığı yalan və böhtanlara. Və içirlər səhabələr. İçirlər. Sonra namaz vaxtı çatır, məğrib namazı. Və Əli ibn Əbi Talibi imam təyin edir. Əli ibn Əbi Talib də orada o sərxoş edici içki içənlərdən biri olur. Və orada Əli ibn Əbi Talib radiyallahu anhu namaz qılır. Və Kafirun surəsini oxuyanda Lə ə'budu mə tə'budun əvəzinə Ə'budu mə tə'budun oxuyur. Mən sizin ibadət edirəm. O zaman Allah subhanahu bu ayəni nazil edir. Deyir ki, içkili halda ikən namaza yaxınlaşmayın. Sərxoş halda ikən namaz qılmayın. Baxın əziz müsəlmanlar, Əhl-i Beyt əleyhissalamın şəni və fəzilətləri haqqında mübarək Quran-ı Kərimdə 300-ə yaxın ayə var. Bu Əhl-i Beyt düşməni olan Vəhabilər heç vaxt Əhl-i Beyt əleyhissalamın fəzilətləri haqqında olan mübarək ayələr haqqında cürət edib danışmazlar. Əksinə gətirib içkili halda namaza yaxınlaşmayın ayəsinin səbəbini utanmaz ağ yalan danışaraq İmam Əli əleyhissalama nisbət verirlər. Qeyrət və şərəf bazarda satılmır ki, gedib alıb biraz bu Vəhabilərə hədiyyə edəsən. Həzrəti Peyğəmbər buyurdu, ya Əli, səni yalnız möminlər sevər və səninlə yalnız münafiqlər düşmənçilik edər. Hədislərdə var, İmam Sadiq əleyhissalam buyurur, o it olmasın ki, biz Əhl-i Beytə hürməsin, onu qotur tutmasın. Baxın, tarix boyu Peyğəmbər Əhl-i Beytinə qarşı düşmənçilik edən itləri qotur tutub. Bu danılmaz bir həqiqətdir. Əbu Süfyan, Muaviyə, Yezid və sair kimilər